Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizinlə dalyan küftəsinin hazırlanması qaydasını çəkib bölüşəcəyəm. 500 qram çəkilmiş ətə bir baş soğanı da çəkib qatırıq. Üzərinə ədəvalarımızı qatırıq. Duz, qara istiot, qırmızı pul biber və bir qədər cirə. Bir yumurta da əlavə eləyirik və yaxşıca qarışdırırıq. Kalka kağız götürürük, üzərinə bir qədər bitki yağı əlavə edirik və yayırıq. Çəkilmiş əti qarışdırdıqdan sonra kalkanın üstündə səliqə ilə yayırıq. Yaydıqdan sonra qaynadılmış yumurtalardan düzürük. Sonra isə qaroq, yumurta, ağı və kök qarışığını əlavə edirik. İndi isə ehmalca bükməyə başlayırıq. Bükdükcə sıxırıq ki, içindəkilər dağılmasın. Bu şəkildə bükdükdən sonra buzluqda yarım saat saxladırıq. Yarım saat buzluqda saxladıqdan sonra çıxarırıq. Və ehmalca tavamıza qoyuruq. Yumurta ağını küftənin üzərinə çəkirik ki, dağılmasın. Yumurta ağını üzərinə çəkdikdən sonra əvvəlcədən isidilmiş sobada 200 dərəcə temperaturda 40 dəqiqə müddətində bişməyə qoyuruq. Köftə sobada pişənə dək biz sousumuzu hazırlayaq. Bunun üçün 100 qram yağ götürürük. Üzərinə 1 forel qaşığı tomat pastası əlavə edib qarışdırırıq. Tomatın yaxşı açılması üçün yarım stəkan qaynar su əlavə edirik. Üzərinə 1 orta ölçüdə xırda doğranmış pomidor və 1 diş sarımsaq əzilmiş halda əlavə edirik və qarışdırırıq. Kimdə pomidor yoxdursa, tomat pastasını bir qədər çox eləsin. Sousumuz qaynadı, demək olar ki, artıq hazırdır. Əziz izləyicilərimiz, dalyan küftəmiz hazırdır. Sosu da əlavə edirik. İzləyicilərim, siz də pişirib hazırlaya bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.